oyuna qatılmaq şansı qazanan 10 gəncin iştirakı ilə yenidən biliklərimizi təzələyəcək. Onun yaradıcısı Qazi Bürhanəddin hesab edilir. Vaxt getməsin tuyuq janrıdır. Tamamilə doğrudur. Bac vermək şərti ilə hansı şəhər Teymurilərə qaytarıldı? Bu, Heras şəhəridir. Heras şəhəridir. Biriniz tamamilə doğrudur. Alban üsyançılar hansı dövlətin zülmünə qarşı vuruşmuşdular? Vaxt getməsin bu Sasanilər dövləti. Sasanilər dövləti. Düzdür. Coroğlunun yarı olan Nigar xanım kimin qızıdır? Köməkdən istifadə edəcəm. Mənim fikrimcə bu, Osmanlı Sultanı Xotkar. Variantım olmadığına görə qəbul edirəm. Ən böyük və birinci istəyiniz biliklərə yələnmək olsun.